Ali Bey, bizim bu müsahibemiz 2023. ilin son müsahibesidir. Ona göre de ile beri baştan öten ili değerlendirmenizi teklif ederim. İlk növbede siyasi bakımdan nece bir ili yola saldık? 2023. il nelerle yadda kalacak Ali Bey? Salam Qənimət Bey, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. İlk növbədə hər birinizi qarşıdan gələn 2024-cü il münasibətilə təbrik edirəm. Bütün dünya Azərbaycanlılarını, dünya Azərbaycanlılarının həmrəyliyi günü münasibətilə təbrik edirəm. Çox güman ki, sizin də dediyiniz kimi bu il mənim sonuncu müsahibəm olacaq. Ona görə də bu fürsətdən istifadə edib hər bir soydaşımızı təbrik edirəm. Əziz həmvətənlər, 2023-cü il çox ziddiyyətli bir il oldu. Əlbəttə, bir tərəfdən bizim üçün çox ciddi bir uğura imza atılan bir il oldu. Normalda bu il məhz yaddaşlarda Qarabağ uğrunda 30 il davam etmiş savaşda Azərbaycan ordusunun həlledici uğur qazandığı il kimi qalmalıydı. Amma çox təəssüf ki, Azərbaycan hakimiyyətinin apardığı il ərzində repressiv siyasət Azərbaycan xalqının bu hərbi uğuru dərindən hiss etməsinə, onun sevincini yaşamasına demək olar ki, imkan vermədi. Bütün il ərzində, ilin əvvəlindən başlayaraq, Azərbaycan hakimiyyəti repressiyanı gücləndirərək davam etdi. Elə il başlayan kimi yanvar ayında siyasi partiyalar haqqında məhdudlaşdırıcı qanun qəbul edildi. Kütləvi həbslər başlandı. Sonra İranla münasibətlər gərginləşdi, inanclı insanların kütləvi həbsi başlandı. Yay aylarında artıq demək ölkənin vətəndaş cəmiyyəti hədəf seçilməyə başladı. Vətəndaş cəmiyyətinin nümayəndələri kütləvi şəkildə həbs olundular. Sentyabr ayından başlayaraq artıq ölkədə belə deyək ki, qərb yönümlü siyasətçilərin, ictimai fəalların, jurnalistlərin kütləvi həbsi başlandı. Demək olar ki, hətta Qarabağda həyata keçirilmiş o antiterror əməliyyatı heç qurtarar-qurtarmaz nəfəslərini dərmədən kütləvi repressiyalara başladılar. Və nəticədə ilin sonunda məlum oldu ki, iki dəfədən artıq bir ildə ölkədə siyasi məhbusların sayı artıb. Azərbaycan dünya ictimaiyyətinin gözünə daha çox bu repressiyalarla təqdim olundu. Əlbəttə ki, bu il bizim Qarabağda separatçı erməni ordusuna qalib gəlməyimizin nəticəsində dünya miqyasında bizə qarşı beynəlxalq erməni diasporasının da kampaniyası oldu. Amma açıq demək lazımdır ki, məhz Azərbaycan hakimiyyətinin repressiv siyasəti, o cümlədən Quba Dibadoğlu kimi, Tofiq Yaqublu kimi tanınmış müxalifət liderlərini həbs etməsi, Xalq Cəbhəsinin yenə də hədəfdə olub siyasi məhbuslarının sayının 10 nəfərə çatması, ilin sonunda Abzas Medianın 6 jurnalistinin həbs olunması, Kanal 13 internet televiziyasının 3 jurnalistinin həbs olunması, vətəndaş cəmiyyətinin çox önəmli simalarının həbs olunması dünyanın gündəmində Azərbaycanı ən repressiv ölkələrlə bir sıraya gətirib çıxardı. Və bu il əgər Azərbaycan haqqında dünya mediasında hansısa məlumatlar getdisə, çox təəssüf ki, onların demək olar ki, hamısı neqativ oldu. Hamısı neqativ oldu, bir hissəsini dediyim kimi erməni diasporasının lobbisinin köməkliyi ilə Azərbaycana qarşı qərəzli münasibət vardı. Baxmayaraq ki, Azərbaycan hərbi baxımdan separatçı ordunu məğlub eləyib, amma etnik təmizləməyə imza atmayıb. Amma Azərbaycan bu il o baxımdan dünyanın dünyasına gətirildi, gündəminə gətirildi. Amma ən əsası öz soydaşlarımıza qarşı dəhşətli repressiyalar, işgəncələr, polis zorakılığı, Söyüdlüdə baş verən zorakılıq, Azərbaycanın sadə insanlarına su istəyən yeniyetmə gəncə, 12 yaşlı atasının yanında, əmsinin yanında ticarətə kömək eləyən uşağa edilən zorakılıqlar, bütün bunların hamısı bütün il ərzində Azərbaycanın gündəmindən repressiyaları çıxarmadı. Təsəvvür eləyin, hətta İlham Əliyevin özünün 20 illik hakimiyyətində də bu il bir rekord oldu ki, demək olar ki, 365 günün yarısına münasibətdə, yarısında həbs olub bu ölkədə. Çoxlu sayda inzibati həbslər də olub. Cinayət ittihamları həddindən artıq çox olub. Və təbii ki, bu ittihamların mütləq əksəriyyəti uydurma olub, qurama olub. Azərbaycan insanlarının vicdanını incidib. Ona görə də bu il, əlbəttə ki, həm də Azərbaycanda repressiyaların tüğyan edib pikə qalxdığı bir il kimi xarakterizə olunmalıdır. Bu il Azərbaycanın xarici siyasətində çox ciddi dəyişikliyi baş verib.
Azərbaycan hakimiyyəti Rusiya ilə çox ciddi şəkildə və təhlükəli şəkildə yaxınlaşır. Azərbaycan hakimiyyəti indi bütün dünyadan təcrid olunmuş bu işğalçı dövlətlə dostluq münasibətlərini ən yüksək səviyyəyə qaldırır. Yəni bu təkcə ritorikada deyil. Azərbaycan hakimiyyəti hər şey edir ki, Rusiyanı vəziyyətdən çıxarsın. Blokadada olan, neft embargosuna, qaz embargosuna məruz qalmış Rusiyadan neft də alınır, qaz da alınır. Rusiya ilə Azərbaycan ticarəti artırılır. Rusiyanın ordusu heç bir əsas və bəhanə olmadan Azərbaycanda saxlanılır. Yaxşı, biz Azərbaycan torpaqlarının hamısını erməni separatçılarından azad etmişiksə, hansı məntiqlə Rusiyanın ordusu bu gündə Azərbaycanda qalmalıdır? Bunun birbaşa İlham Əliyev tərəfindən Putinin imperiya siyasətinə dəstəkdən başqa hansı anlam ola bilər? Bəli, təsəvvür eləyin, dövlət başçısı səviyyəsində bu qədər gülünc iddia ortaya atıldı ki, güya Qarabağda hansısa daşların altında gizlənmiş silahlı ermənilər var. Nəcəb bəs onlar Xankəndindəki futbol matçına mani olmadılar, bizim orada paradımıza mani olmadılar. Niyə görən olmayıb həmin o daşın altında gizlənmiş silahlı erməniləri? Bu qədər gülünc iddialarla Rusiya ordusu Azərbaycanda saxlanılır. Bəli, çox təəssüf ki, Azərbaycan üçün bu il çox negativ bir prosesə start verilib rəsmi qaydada. Yəni biz artıq bilirdik bunu ki, onsuz da xarici siyasət daxili siyasətin davamıdır və əgər İlham Əliyev bu qədər repressiv siyasət həyata keçirirsə, təbii ki, bu daxili siyasət xarici siyasətə də təsir eləyəcək. Amma məhz bu il İlham Əliyev rəsmən elan etdi ki, Azərbaycan Avro inteqrasiya kursundan imtina edir. Bəs nə edir, hara üst tutur? Mərkəzi Asiyalaşma kursu elan olundu. Orta Asiyalaşma kursu elan olundu. Bizə deyilir ki, biz Avropa standartları, Avropa hüquq qaydaları ölkəmizdə tətbiq etmək əvəzinə Orta Asiya standartları ilə uyğunlaşacağıq. Baxın, elə bir zamanda bu bizim qarşımıza qoyulur ki, bizim qonşularımız Gürcüstan rəsmi qaydada Avropa Birliyinə artıq namizəd statusu alır. Ermənistanın bu statusu almağı zaman məsələsidir. Ermənistan sürətlə Rusiyanın orbitindən aralanır və çox təəssüf ki, Azərbaycan o boşalan yeri, regionda Rusiyanın forpostu yerini Ermənistandan təhvil alır. Baxın, nə qədər Rusiya ayaqda idi, nə qədər Rusiya güclü idi, Ermənistan onun forpostu kimi regionda Rusiyanın hesabına iqtisadiyyatını inkişaf etdirirdi, ordusunu silahlandırırdı. İndi Rusiya heç kimə lazım deyil. Rusiya indi Şimali Koreya və Belarusla bir sıradadır. Və biz indi böyük bir nemət qazanmış kimi, bir fürsət qazanmış kimi Ermənistanın o boşaltdığı yeri doldurub regionda Rusiyanın forpostu olmağa doğru gedirik. Yəni mən bunu 5-10 il, 20 il bundan qabaq təsəvvür belə eləyə bilməzdim ki, Azərbaycanın dövlət başçısı səviyyəsində rəsmən xalqın qarşısına çıxılıb deyiləcək ki, biz ölkəmizdə Mərkəzi Asiya hüquq standartları, siyasi standartları, geopolitik standartları müəyyənləşdirəcəyik. Baxın, görün, nəyə görə bunu indi deyə bilir İlham Əliyev? Çünki elə bilir ki, artıq Azərbaycan cəmiyyətini susturub. Əvvəllər də bəlkə belə bir niyyəti var idi. Amma indi düşünür ki, artıq kim qalıb ki, mənim mərkəzi asiyalaşma siyasətinə etiraz eləməyə? Qalanlarını da həbs eləyib, hamısını yığaram həbsxanaya. Bax, bu düşüncə ilə biz 2024-cü ilə gəlirik. Bu düşüncə ilə, bu təhdidlərlə biz 2023-cü ili yola salırıq. Ona görə də, bəli, mən dedim ki, bu il ziddiyyətli ildir. Əlbəttə ki, bizim ordumuzun Qarabağ separatçılarının üzərində qazandığı hərbi qələbə mühümdür. Amma o siyasi baxımdan hələ başa çatmayıb. Hələ də sülh yoxdur. Hələ də sülh yoxdursa, deməli hələ də formal olsa da müharibə vəziyyəti davam edir. Hələ də bizim ölkəmizdə işğalçı ordu var. Hələ də bizim ölkəmizdən həmin o işğalçı ordu, Rusiya ordusu çıxıb getməyib. Ona görə də bu sahədə də görülmüş işlər yarımçıq qalıb. Hesab eləyirəm ki, Azərbaycan siyasi baxımdan bu il çox ciddi şəkildə geri getdi. Avro inteqrasiyadan geri getdi. Dünyanın mütərəqqi ölkələri ilə münasibətlərin pisləşməsi ilə xarakterizə oldu bu il. Bu il Azərbaycan haqqında Avropa Parlamenti çox sərt qətnamə qəbullədi. ABŞ Kongresində, Senatında Azərbaycanla bağlı çox sərt müzakirələr getdi və hətta qərarlar qəbul edildi. Azərbaycan geopolitik sürüşməyə məruz qaldı. Bu il məhz Azərbaycan artıq rəsmən Rusiya ilə, Belarusla, Şimali Koreya ilə, Suriya ilə,
Tacikistanla, Türkmenistanla bir sırada duran dövlətə çevrildi. Və heç təsadüfi deyil ki, ilin sonunda İlham Əliyevin Peterburqa səfəri, bütün deməli MDB rəhbərləri, avtoritar rəhbərləri toplaşmışdılar Putinin ətrafına. Onlar çox məmnun idilər hallarından. Onları narahat eləmirdi ki, dünya onlara qarşıdır, xalqları onlara qarşıdır. Əsas odur ki, onlar Putinin işığına toplaşmışdılar. Bax, belə bir ziddiyyətli bir nəticələr var bu ilki ildən. Ona görə də hesab edirəm ki, bir çox mühüm məsələlər öz həllini növbəti ildə tapmalıdır. Bu il bir sıra başlanmış proseslərin nəticəsi gələn il üçün müəyyənləşməlidir. Belə bir çətin bir vəziyyətdə biz deməli 2023-cü ilə siyasi baxımdan yekun vururuq.